Ötən günlər ərzində Bakı şəhər üzrə qeydə alınan yol nəqliyyat hadisələri çox ciddi narahatçılıq doğurur. Yol nəqliyyat hadisələrində piyadaların vurulması, hadisələrin təhlili və hadisələrin ağırlıq dərəcələri deməyə əsas verir ki, bu sahədə daha ciddi tədbirlərin keçirilməsi zərurəti yaranır. Odur ki, Bakı şəhər dövlət yol polisinin bütün şəxsi heyəti səfərbər edilərək təyin edilmiş ərazilərdə piyadaların avtomobillərlə vurulması faktlarının qarşısına alınması üçün profilaktiki tədbirlərin keçirilməsinə, eləcə də inzibati tənbih tədbirlərinin tətbiq edilməsinə start edir. Bir zamanda xatırladırıq ki, yol hərəkəti haqqında qanunun 40-cı maddəsi piyadaların hüquq və vəzifələrini tənzimləyir. Məhz bu maddədə göstərilən tələblər pozulursa, piyadalar inzibati qaydada məsuliyyətə cəlb edilir. Və bugün izləyicilərə müşahidə kameraları vasitəsilə təqdim edilən sujetlərlə bağlı bildirmək istəyirik ki, qeydə alınan yol nəqliyyat hadisələri və onların ağırlıq dərəcələri məhz hərəkət iştirakçıları tərəfindən törədilən xətalar hesabına baş verir. Yəni, Bakı şəhər üzrə qeydə alınmış yol nəqliyyat hadisələrində piyada səhlənkarlığı, sürücü diqqətsizliyi hadisələrin baş verməsinə əsas səbəblərdən biridir. Ona görə də istənilən halda hərəkət iştirakçısı, xüsusilə də piyadalar günün qaranlıq vaxtı və digər vaxtlarda belə diqqətli olmalı və yolu keçərkən yaxınlaşmaqda olan nəqliyyat vasitəsinin qarşısından qaçmamaqla sürücünü çaşdırmamalıdır. Eləcə də piyadalar hərəkət edərkən yaxınlaşmaqda olan nəqliyyat vasitəsinin tam dayandığına əmin olduqdan sonra yolu keçməyə başlamalıdır. Verilən fürsətdən istifadə edib bir daha piyadalara müraciət edirik. Təhlükəsizliyin təmin edilməsi, onların avtomobillərlə vurulması faktlarının qarşısına alınması üçün tövsiyə edirik ki, piyadalar da sürücülər kimi hərəkət zamanı diqqətli olmalı və yol boyu nizamlayıcı texniki vasitələrin tələblərinə uyğun hərəkət etməyə üstünlük verməlidir. Piyadalar icazə verilən ərazilərdə səkilərlə getməli. Eləcə də qulaqlıqlardan istifadə edərkən ətrafda olan səs-küyü eşitməyə çalışmalı. Həmçinin yaxınlaşmaqda olan nəqliyyat vasitəsinin tam dayandıqdan sonra yolun keçməsinə üstünlük verməlidir. Xatırladıram ki, Bakı şəhər üzrə piyadaların avtomobillərlə vurulması faktlarının qarşısına alınması məqsədilə eyni zamanda təhlükəsizliyin tam təmin edilməsi üçün 80-dən artıq yeraltı, yerüstü piyada keçidləri var ki, bu piyada keçidləri piyadaların istifadəsinə verilib. Məhz piyadalar bu keçidlərdən keçməyə üstünlük verməklə öz təhlükəsizliyini təmin etməli və başqa hərəkət iştirakçılarının da sərbəst hərəkətinə şərait yaratmalıdır.